Videonu izləyən hər kəsdən videonu bəyənib paylaşmağı xahiş edirik. İbrahim müəllim, xoş gördük sizi. Sağ olun, canım, sağ olun. Biz sizinlə sonuncu dəfə müsahibədə görüşmüşdük. Bəli. Hansı ki, o müsahibədən sonra bütün ictimaiyyətin ilkinə qarşı olan münasibəti dəyişdi və insanlar ilkinə inanmağa başladılar. İlkinə söz yox, heç bir günah yoxdur. Günah onun odur ki, hadisəni görüb. O, görməyinə görə o cəzalar çəkir. Onun heç bir günahı yoxdur. Bir dəfə mənim yoldaşım onlara gedibdir. Biraz mer meyvə aparıbdır, onların dərdini şərik olmaq üçün. Demək, orada soranın qızın anası deyib, bax, o, bana sovqat da gətiribdir. Ancaq qızımı evində saxlayıb, o qaydır işgəncə veriblər, nə qayırıblar. Bunu demək, anası belə deyib. Ondan sonra polislə razılaşıb, deyəsin, polis rəisi onunla razılaşıb. Deyib ki, biz dediyimizə köməklə cinayətkarı tutmuşuq, o ağır cəzasını alacaq. Biz dediyimizə əməl edəcəksin, sənlə evdə verəcək şəhərdə, işdə verəcək, deyib, yaxşı dolanacaqsan da. Qızın anasına belə deyiblər. Qızın anası da o meyit yanandan sonra götürüldü, aparıldı. Nə bilim, neçə saat orada yoxluyublar, nə qayırıblar. Axırda demək gəlib, meyidi veriblər. Polis rəisi deyib ki, mütləq gecə də olsa basırmalısınız. Onlar da deyən gecə basırmayıblar. Səhər basırıblar onu. Səhər tezdən aparıb basırıblar. Bunu deyən polis rəisinin adı, soyadı bilirsiniz, nədir? Adını işitmişəm, Şirzad. Familiyasını bilmirəm. Şirzad Əskər. Onun nə marağı var idi ki, belə sözlər desin? Çünki görünür ki, orada nəyisə onun təsiri var. O hadisədə onun bəlkə təsiri var. Mən elə güman edirəm. Bəlkə də yoxdur heç. İbrahim əlim, artıq oğlunuz Bakıdadır. Görüşmüsünüz mü? Vəkiliniz görüşüb mü? Hər hansı bir informasiya ala bilirsiniz oğlunuzdan? Əlaqəniz var mı? Heç bir əlaqəmiz yoxdur. Sağ olsun Səbinə Əliyeva. Onun görüşü. Anqusman, hə. Onunla görüşmüsünüz. Onunla görüşdük. O bizə böyük. Dedi ki, haqqı ədalət öz yerini tapacaq, narahat olma. O dedi, həm də gedib özüm görüşəcəm ilkinlə. O da demək, orada gedibdi, bilmirəm, görüşüb-görüşməyib, onu deyəmərəm. Orada demək, vəkilin onunla görüşməsinə icaza verib. Ona çox minnətdarım. Bizi yaxşı qəbul elədi və dedi ki, sizin oğlunuzla mən görüşəcəm, eyni zamanda onun sizlə görüşməsinə də imkan yaradacaq, yəni səy göstərəcəm, dedi. O da sağ olsun, vəkilə icaza verildi, oğlumla görüşdülər. Nərminin nənəsi, ana nənəsi maraqlı bir açıqlama vermişdi mətbuatda və Nərminin qətlində kürəkənini və qızını günahlandırmışdı. Bu arada kənddə hər hansı bir söyləntilər falan gəzirmi? Bilirsiniz, bir xanım, bu elə bir şeydir ki, biz deyə bilmərik ki, onlar qatildir. Yox, qatil demirəm. Biz mənim şəxsən nə onun nənəsini tanımıram, nə onun atasını. Sadəcə olaraq maraq doğuran odur ki, yəni o da bir anadır. Bir ana öz evladını nəyə görə itham eləsin? Maraq doğuran nüans odur. O, Rüstəmin bizi görüşünə gedəndə, bizdən əvvəl onu qəbul eləmişdi. Nənəni? Nənəni, hə. Orada deyəsən, deyək ki, bizim qatili tapın bu, bizim qatili döyük. Nəlim, orada da nə qəriflər, neyiniklər qulasək, ondan sonra bizi, demək, iş aparan bir də prokuror özü qəbul elədi o Rüstəmin əvəzinə. O da heç bir nəticə olmadı. Sonra biz gəldi, böyük gələndə ördük, o, Bakıdan gedən nümayəndə bir dəsinə oxardan düşür aşağı. Düşdülər, mən o
iş aparana dedim ki, göstər qan izi hardadır. Orada məni sakitləşdirdilər. O da dedi ki, onun bir sözü mənim yadımdan çıxmır. Həqiqət, nazirlər ancaq üzülməz. Elə dedi. Murad bəy, sizə sonuncu müsahibədən sonra baskılar falan oldu mu? Bəli, mənə Tozran bu şöbəsini axtardılar dəfələrlə mənə və qohumlarıma. Təəccüblər oldu ki, mənim özümü Tozran bu şöbəsinə dəvət elədilər ki, mənə çağırdılar, amma mən getmədim. Nə deyib çağırırlar siz? Siz mən səhv etmirəmsə artıq ərizənizi vəzirliyə göndərmişsiniz. Bəli, ərizəmizə göndərmişəm. Bir nüsxəsini Tozran bu şöbəsinə göndərmişəm. Biz nüsxəsini Daxili İşlər Nazirinə göndərmişəm, istefa ərizəmi vermişəm. Ancaq hələ ki təsdiqlənməyib, yoxmu? Bilmirəm. Aydındır. Polis şöbəsinə sizi nə deyib çağırırlar? Rəisiniz Şirzad Əsgərov. O mu sizi axtarır? Bəli. Sizin özünüzə mi zəng eləyir, yoxsa qohumlarınıza mı? Qohumlarımın vasitəsindən mən axtarırdım. Nə işi var onun sizlə? Mənə deyəcəyən deyir, işimiz var Muraddan, gəlsin bura. İşimiz var. Amma mən çəkdirirəm ki, getməyə bir dənə nəsə. Mənə də qarşı nəsə təzikmi, nəsə bir dənə böhtanmı, nəsə ona bir şey eləyəm. Ona görə getmirəm. Mən heç bir orqandan qaçmamışam. Mən özüm sadəcə malicilə əlaqədəm, mən və yoldaşım malicilə əlaqədəm, bu da Bakıdayıq. Özüm malicə alıram, yoldaşım malicə alır, özümüz Bakıdayıq. Sadəcə mən çıxışımda da bildirmişim, mən həqiqətlər deymişim. Mən heç bir orqandan qaçmıram. Güman edirsinizmi ki, sizi çağırıb orada həbs edə bilərlər? Əlbəttə ki, artıq ona inanırım. Sadəcə, indi mənə ərzəm, mən bu işlərə qədər izahatımı da vermişdim. Lazım olsa yenə də verərəm bu cinayət işlərə qədər. Amma indi mənə axtardıqlarının səbəbini bilmirəm. Nəyə görə axtarırlar, niyə axtarırlar, səbəbi nədir? Bəs özünüzə maraqlı gəlmir, bəlkə bir gedəsiniz, görəsiniz nə istəyir buraya? Açığı çəkinirəm getməyə. Orada tozcam, poşubədən getməyə çəkinirəm. Artı valideynlərimlə əlaqə saxlayırlar, lazım olanda onlara zəng edirlər. Nə lazım olsa ona deyirlər, atam ona deyirlər. Nə deyirlər, müəllim? Bilirsiniz, məsələ belədir ki, bu Murad istifa verəndən sonra, yəni ərzə yazıb çıxandan sonra, bu gün, şəxsən bu gün Şirzad müəllim zəng edib deyir ki, onun ərzəsi, bizə daxil olan raportu düzgün qeyd yazılmayıb. Yəni, düzgün yazılmayıb deyəndə nəyə nəzərdə tutulur? Mən başa düşmürüm, bu ərzəsində yazılıb ki, işdən azad olunmaq haqqında bir ərzədir. Burada nə var ki, aydın onu? Bu düzgün tərtib olunur. O gəlməlidir, ərzəsini təzədən dəyişməlidir. Yoxsa dəyişməsə, biz onu maddələrlə çıxardacaq. Hansısa maddə ilə işdən çıxardacaq. Mən də dedim, çıxartmaq istəyirsiniz, çıxardın da. Adam onu işdən çıxırdı da. Şirzadın müəllimindən bilirəm məqsəd, bu aydındır, nə xanım? Bu açıqlama verirdi, olan hadisə real deyib ki, bu belə olub, bu belə olub. İndi burada da, axı, məsələ indi başqa cürdür. Necədir başqa cürdür? Başqa cür oldu ki, burada günahkar Şirzad Əsgərovdur. Ona görə də o çalışır ki, həmən cinayətin üstünü bastırmaq üçün bunu aparsın oraya, buna təziklər eləsin və təziklər eləyəndən sonra bunu nə yollasın, ilkin üstü atlı şər kimi bunu da şərləsin, bu da desin ki, mən bir qohum üçün bunu səhv eləmişəm, vermişəm, mən verdiyim zahatı geri götürəm. Burada məqsəd bircə budur. Siz çox ciddi iddialar səslənirsiniz. Şirzad Əsgərov sizin polis rəisidir. Kəndin polis rəisidir. Hətta polis rəisidir. Onun nəyinə lazımdır ki, cinayəti ört bastır eləsin? Xanım, bilirsiniz bu nəyinə lazımdır? Bunu açmaq lazımdır. Açmaq, bəli, mən də deyirəm də, bax, ayın... Ancaq siz deyirsiniz ki, iddia edirsiniz ki, rəis bunu bağlamaq istəyir. Qulaq asın, rəisin burada marağı yoxdur ki, bu cinayətin üstü açıqsın. Ona görə də mən indi, bax, buradan da deyirəm, bu cinayətin real açılması üçün, dəqiq açıq, ədalətli getməsi üçün, açılması üçün rəis o vəzifədən kənarlaşdırılmalı. Çünki nəyə görə? Ayın 6-sından 10-na kimi Tovuz rayon polis şöbəsində, haradakı rəis Şirzad Əsgərovdur, orada bu cəzalar hamısı ilkinə verilir. Bu bir möhkəm bir cinayətdir. Cinayət də Şirzad Əsgərov olduğu polis şöbəsində başlayır. Deməli, o buna cavab verməlidir. Bu cinayət törədirsə, orada insan döyülürsə vəhşicəsinə və bunu polis rəisi görürsə, belə polis rəisi
həyatı boyu o cinayətin üstünün açılmasında maraqlı deyil. Yəni, Şirzadın nə qazancı ola bilər? Mənə qazanc, maraqı var, onu, yəni, nə maraqı var ki, Nərminin qətlini ört bastır eləsin? Bilirsiniz, xanım, bu hadisə... Orada da bir maraq olmalıdır. Maraq deyil. Odur ki, ayın 21-də itən uşağı, polis rəisi, ayın 6-sına kimi onun axtarışında heç bir ilerləyiş olmaz. Onu, polis onun əlinin altında neçə kişi var? Dövlət oraya nə qədər pul ayırır? Və bunların vəzifəsi idi bunu indiyə kimi tapmaq. Niyə tapmadılar bunu? Vaxtında axtarmadı, vaxtında tapmadı, sonra da yıxdı ilçinin üstünə, indi istəmir ki, bunu kimsə kənar bir adam elədiyini aydınlaşdırır. Süleyman müəllim, sizcə Zat rəis qatilin kim olduğunu dəqiq bilir? O bilir bu qatildə kim iştirak edibsə, nəyə görə? Çünki o meyid oraya turlanmamışdan əvvəl, indi düzdə onu valideynləri demirəm, valideynlər çox adama kənddə deyib ki, Şirzad müəllim gəlib onlara deyib ki, meydiniz gəlsə, siz onu tanıyarsınız. Deməli, bu meyidi Şirzad müəllim harada olduğunu yəqin ki, bilirmişlər. Valla bunu Daxili İşlər Nazirliyi bunu araşdırmalıdır. Valideyn deyil. Valideyn deyil ki, nəsə formada gəlsə, biz onu tanıyacaqlar. Və neçə gündən sonra meyid gəldi qapıya? Bir gündən sonra meyid gəldi, həmən ilkin gilin həyətinə turlandı. İndi özümüz təsəvvürlüyündə bu cinayəti 45 gün bir uşağı bir otaqda saxlamağı bacaran insan, şəxs. Evindən 25 metr kənara gətirib o meyidi tulluq yandırardım və sırada səsləmir salardım ki, burada meyid yanır. Onu heç bir akıllı adam 45 gün bir uşağı bir otaqda saxlayan adam eləməzdi. İddialara görə meyid bir neçə dəfə yandırılıb, elə mi? Bəli, deyilənə görə, meyid yanında ondan heç bir iyi gəlməyirmiş. İyi yox idi, heç bir iyi olmur. Bu da onu sübut edir ki, meyid ikinci dəfə yandırılmış. O kənd həkimi... Çünki insan elə bir məxluqdur ki, onu yandırılanda onun iyisi bütün kəndə yayılır. İlkini tutmuşdular. Mənim qızım getdi, qızın anasından soruşdu ki, deyirlər ki, gəlib polis sizə deyib ki, uşağınızı tanıyarsınız mı? O da deyib, niyə tanım, uşaq mənim döyüm, niyə tanımıram? Ondan sonra deyir ki, paltarından tanıya bilərsəm, kurtqasından tanıya bilərsəm, əyəndə krasovka olub, ondan tanıya bilərsəm, deyir, şübhəli qaldıq biz. Nə bildik ki, polis nə bilirdi ki, bu yanıb gələcək, sonra o paltarlar əhqabı qalacaq üstə ona görə. Bir də iki kişi deyir, buradan yox imiş. Atası baxıb, o kişinə görə tanıb yalnız. Uşağı özgə heç bir əlamətinə görə tanımayıb. Və bu vəziyyət belə olubdur. Sonra meyit basırılandan sonra mənim qızım ola ki, deyib, onun ayaqları yaman eriydi. Camat deyib bunu, o da deyib. O deyəndə polis ismariş göndərib ki, mən qələbə çalışacağam. Bütün lazım olan sənədləri toplamışam. Mən qələbə çalışacağam, ilkinin günahkar olduğunu sübut eləyəcəm. Ondan sonra gör, sənin başına oyun açacağım. Bunu sizin qızınıza deyir? Mənim qızıma göndərir. Bundan əlavə, mənim qohumlarım var da bu. Qayda bilət kəmşə bir-birinin arxasında durur. Mənim ən çox arxamda duran qohumlarıma polis çağırıb. Deyib ki, uşaqların var eləmi? Nəvələrin var eləmi? Onları fikirləş. Ona elə təsir göstərib ki, ondan sonra qarşan verir. Gəldi, bizə deyir ki, valla, daha mən qarışa bilmirəm. Mən özüm pis vəziyyətə düşürüm. Ondan sonra qızımın qudası var. Onu da elə günə salıb ki, o nə deyib, nə deyib, bilmirəm. O da daha qarışa bilmir. Onun qızı deyib ki, bilmirəm, atama nə deyiblərsə, atam heç özündədir, çox pis vəziyyətdədir. Demək, polis rəhbəri bunları hamısını eləyibdir. İstəyir ki, bütün hadisə ört bastırır olsun, özünün günahkar olmadığını sübut eləsin və bu bir nəfər də tutulsun. İki yol var. Ya günahkar saydıqlardan tutulmalıdır, ya da yuxarı təşkilata məlumat verən ki, cinayətkar tutmuşuq, onda o cinayətkar olmasa, sübut elinsə, onda onların özləri pis vəziyyətə düşür. İki yoldan biridir, ya cinayətkar saydıqlardan tutulmalıdır, ya da
özləri pis vəziyyətdə qalar. Mən də qorxmuram. Gəlsən bizim hamımızı doldursun otağa, yandırsın, qoymasın işgə də çıxmaq. Hamımız orada yanaq. Dayından sonra mən qorxmuram. Nə ayrı qayırsın. Bircə ədalət haqq öz yerini tapsın. Ona görə mən prezidentə müraciət edirəm ki, bax, haqqın, ədalətin qələbə çalması üçün istintaq işçiləri təmiz olmalıdır. Bizim polis əgər o istintaqa aparsa, söz yox ki, günahkar ilkini sayacaqlar. Ancaq o polis işçisi bir də rayon prokuroru. Bunlar birdilər. Əgər onlar o işdən az uzaqlaşdırılsa, onda təzə, demək, insanı keyfiyyətə malik olan bacarıqlı işçilər gəlib onların yerinə düşdə, o cinayətin üstü açılacaq. Yoxsa cinayətin üstünü onlar qoymaz açılmağa. Nəsə sözünüz var idi, Süleyman? Bəli, mənim sözüm odur ki, bizim Sınız rayonunun polis rəisi, bax, harca 3-4 nəfər adam göndərib Bakıya, Süleymanov Muradı aparmaqdan ötəri. Mən başa düşmürəm, bu Süleymanov Muradını necəyib? Süleymanov Muradın orada izahatı da var, hər şey də var. Bunu aparmaqda məqsədi nədir? Əgər lazımsa, özə deyirlər ki, Süleymanov Murad qaçır. Heç aya qaçı bilmir. Hamilə yoldaşı var, onun da vəziyyət yaxşı döyüdü. Gəlmiş, malicə götürür, özü də bu saat malicə götürür. Bunu işi araşdıran Respublika prokurorun nümayəndələri nə vaxt dəvət eləsə, mən bir vaxta kim deyirəm, o həmin qəbula gedəcək, bütün izahatlarını da verəcək. Mənim xahişim odur ki, Şirzad müəllim bizi narahat eləsin.